Müsavat başkanı Arif Hacılının oğlu Orxan Hacılı məhkəmə qarşısına çıxarılıb. Unikal xəbər verir ki, prokuror onun barəsində ibtidai istintaq dövrü müddətinə həbs qərarı verilməsini istəyib. Məhkəmə təqdimatı əsaslı hesab edib və qərara əsasən Orxan Hacılı barəsində 2 aylı həbs qətimkan tədbiri seçilib. Qeyd edək ki, bir neçə gün öncə Orxan Hacılının Bakıda yol qəzası törətməsi barədə görüntülər yayılmışdı. Görüntülərdə Honda markalı avtomobilin manevr edərkən bir neçə avtomobilə çırpılması əks olunub. Onun hadisə zamanı sərxoş olduğu bildirilsə də, Arif Hacılı açıqlamasında bunu təkzib edib.